Ermənilərin Xocavənd rayonunun Qaradağlı kəndində törətdiyi qətliyama həsr olunan Qaradağlı filminin təqdimatı olub. Ekran işində həmin hadisələr şahidlərin dili ilə təqdim olunub. Bir bacımız kardeşim hayatı talan edilir. Hem şey istemişim atamanın yanında olsun. Biz birincisini de anam yola salıp vermek. Ama mektebi tutaranda ne atamı var idi ne anam. Qaradağlı kəndinin işğalı Xocalı soyqırımına qədər Azərbaycanın yaşadığı ən faciəli hadisə Ermənistan işğalçı dəstələrinin törətdiyi ən qanlı qırğın idi. Ermənilər Xocalı soyqırımına son hazırlığı da məhz Qaradağlı kəndində keçirib. 1992-ci il fevralın 14-də erməni quldurları xarici muzluların, xüsusilə Xankəndidə yerləşən Sovet ordusunun 366-cı alayının texnikası və canlı qüvvəsindən istifadə etməklə əlaqəsi hər tərəfdən kəsilən, köməksiz qalan Qaradağlı kəndinə hücum edib. 4 gün davam edən mübarizədən sonra fevralın 17-sində Xocavənd rayonunun Qaradağlı kəndi Ermənistan silahlı qüvvələri tərəfindən işğal olunaraq yandırılıb. 10-u qadın, 8-i uşaq olmaqla 54 sakin, eləcə də 12 əsgər işgəncə ilə öldürülüb. Kəndin 800-ə yaxın sakini məcburi köçkünləşib. Bir qrup gəncin təşəbbüsü ilə çəkilən Qaradağlı filmində də həmin hadisələrə nəzər salınıb. Qaradağlıda törədilənlər şahidlər diliylə çatdırılır. Həmçinin Azun övladının mənim yerimdə oturub mənim haqqımda danışması. Qaradağlının Xocalıdan fərqi ondan ibarətdir ki, Qaradağlı cəmaatı hardasa hadisələr faciə baş verməmişdən öncə hər bir ailə öz qadın, uşağın ailəsini kənddən çıxardıb, igid oğlanlar yenidən kəndə qayıdıb vuruşmuşdular. Cəmiyyətimizdə uşaqların, gənclərin daha çox diqqət mərkəzinə gətirmək üçün həmin hadisələri və daha çox da yanlışlığa yol verməmək məqsədi ilə hadisələri olduğu kimi canlandırmaq fikrinə düşdük. Çıxış edənlər filmi Qarabağ həqiqətlərinin çatdırılması baxımından əhəmiyyətli hesab etdi. Bu hadisələri biz hamımız bilirik. Yəni bu hadisələr çoxumuzun gözümüzün qarşısında olur. Və xüsusilə mən o kənddən təxminən 10 kilometr aralıqda olan və bugün mənim də kəndim işğal altında olan bir Nəruzlu kəndimlərin adını. Rüya bütövlükdə bir kəndin dərdini bütöv bir xalqın dərdinə çevirmək bacarır. Qaradağlı hadisələrinin şahidləri də həmin günlərə nəzər salaraq faciənin dünya ictimaiyyətinə çatdırılması üçün bu cür filmlərin vacibliyini vurğuladılar. Səlminə Ələkbərli, İlqar Abdullayev, Carçı.